الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين أما بعد فمن تبرك لرب وشورك قردشم الصلاح الدين تبرك لرب Allah Rasulü sallallahu aleyhi ve sellem etdiyi dua edir. Barakallahu leke, baraka aleyke ve cema'a beynekuma fi khayr. Allah Teala sizin bu izdivacınızı hayırlı ve bereketli etsin. Allah Teala bu evliliği Allah'ın rızasına aparan bir yol etsin. Allah Teala bu evlilikdə nə kimi xeyirlər varsa, hamısını sizin üçün yazsın. Və həmçinin Allah Teala'dan istəyirəm ki, Allah Teala qardaşımıza Allaha itaətdə böyüyən, Allahı sevən zürriyyət bəxş eləsin. Çünki o zürriyyət ki, Allahı sevməzsə, Allaha itaət etməzsə, onlarda bir xeyir olmaz. İnsanın xeyirli olması, Rəbbinə olan ibadəti, itaəti, sevgisi və qulluğuna görədir. Və evlilik də Allah Teala'nın insanlığa bəxş elədiyi bir nemətdir. Çünki Allah Teala evlilik sayəsində insanın dinini qoruyur, insanın namusunu qoruyur və həmçinin nəslini qoruyur. Yəni, şər'i evlilik sayəsində birinci insan dinini qoruyur, din qorunur, namus qorunur və həmçinin də nəsil qarışmaqdan qorunur. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Mən razaqahullahu zəvcətən salihətən fəqad ə'anəhu alə nısfi dini. Allah Teala bir kimsəyə salih zəvcə, əməli salih, həyat yoldaşı nəsib edərsə, dininin yarısını kamilləşdirmişdir. Elə bil ki, insan evlilik sayəsində dininin yarısını əldə edir, kamilləşdirir və yerdə qalır ikinci yarısı, bu barədə də buyurur ki, فَلْيَتَّقِلَّهَ فِي النِّصْفِ الْبَاقِي Və yerdə qalan ikinci yarısı haqqında da Allahdan qorxsun, təqvalı olsun. Yəni, bu da onu bildirir ki, insan evlənmədən dinini, imanını qoruması mümkün deyil və yaxud da çox çətindir. Və buna görə də Peyğəmbər sallallahu aleyhi və səlləm seçimə yer ayıraraq və diqqəti yönəldərək buyurur ki, Fadfar bizəti din. Yəni, sən din sahibi olan əməli salih bir qadın seç. Seç, Peyğəmbər əsasən buyurur. Və bu da ona görədir ki, insan bu həyatda çətinliklərlə üzləşir, ağır anlarla qarşılaşır və o ağır anlarda və o çətinliklərdə, o müsibətlər anında insanın Allah Teala'dan sonra qorunmasına səbəb o din sahibi olan həyat yoldaşıdır. Allah Teala'dan sonra din sahibi olan həyat yoldaşıdır. Sözsüz ki, yəni din nimət, uca nimətdir. Nimətlər içərisində din nimətinə Hidayət nimətinə bərabər başqa bir nimət ola bilməz. Çünki insan bunun sayəsində həm dünyasını əldə edir, dünyadakı xoşbəxtçiliyi və səadəti əldə edir və həmçinin də axirətini əldə edir. Və buna görə də hər iki dünyanın səadətini əldə etmək istəyən insan Allah Teala'nın tövsiyələrinə, Peyğəmbər sallallahu aleyhi və səlləmin tövsiyələrinə diqqət yetirməli və rəayət etməlidir ki, peşman olmasın. Və buna görə də alimlər buyurur ki,
Uşaqların hətta valideynlər üzərində haqqı var. Uşaqların valideynlər üzərində hətta onlar dünyaya gəlməzdən əvvəl haqqı var. O haqq nədir? Onlar üçün yaxşı ana seçmək. Onlar üçün yaxşı ana seçmək. Elə bir ana ki, uşaqların tərbiyəsi ilə məşğul olacaq. Yəni, gündə hər hansı bir mod paltar geyib çıxmayacaq. Evində oturaraq ən böyük işi olan tərbiyəsi ilə, uşaqların tərbiyəsi ilə məşğul olacaq. Çünki anaların məsuliyyəti, işi daha böyükdür. Tarixdə də böyük dahilərin, Əhməd ibn Həmməl, Buxarı rəhiməllah və digər böyük insanların yetişməsində səbəb analar olub. Çünki kişilər ya o vaxtı döyüşlərdə olublar və yaxud da qazanc üçün evlərindən çıxıblar və uşaqları isə tərbiyə edən analardır. Və buna görə də hər bir kişi tövsiyə olunur ki, seçimini yaxşı etsin. Yəni, göz yumula evlənməsin. Əgər məhəl qoymadan evlənərsə və bildiyi halda ki, bu evlənəcəyi qadın gələcəkdə uşaqların tərbiyəsi ilə məşğul olmayacaq, yenə buna məhəl qoymadan evlənərsə, o nə kimi problemlər çıxarsa, o məsuliyyəti həmin valideyn, həmin ata daşıyır. Və buna görə də, yəni bu kimi tövsiyələr, yəni bizim xeyrimiz üçündür. Allah Teala'nın buna ehtiyacı yoxdur. Əgər Allah Teala Quranda, öz kəlamında, kitabında buna yer ayırıbsa, Allah Teala bizim xeyrimizi istəyir. Və həmçinin Allah Teala öz kitabında ər-arvadlıq haqlarına yer ayırıb. Ər-arvadlıq haqlarına. Əgər bu bir şeyə dəlalət edirsə, bir şeyə dəlalət edirsə, Allah Teala'nın ər-arvad arasında o sevgisinin, məhəbbətinin, mehribancılığının davam etməsini istəməsinə dəlalət edir. Yəni, Allah Teala sevir ki, istəyir ki, ər-arvad mehriban olsun və buna görə haqlar buyurur. Və buna görə əmirlər və qadağalar, əmirlər buyurur və müəyyən qadağalardan çəkindirir. Və bizim də həqiqi həm ailə səadətimiz və həmçində dünya və ahirət səadətimiz itaətdə, yəni Allah Teala'ya boyun əyməkdə. Onun həqiqi qulu olmağımızdadır. Necə də ki olmasın, Allah Teala buyurur Nəhl surəsi 97-ci ayədə: "Mən amilə salihan min zəkərin əv unfa və huva mümin, fələnuhiyyənəhu həyatan tayyibə." Hər hansı kişi və yaxud da qadın iman gətirdiyi halda salih əməl işləyərsə, salih əməl işləyərsə, biz ona xoş həyat verərik. Biz ona xoş həyat verərik. Yəni, Allah Teala demədi ki, biz ona bol ruzu verərik. Əgər kim xoş həyat istəyirsə, buyurur ki, birinci iman, iman gətirdikdən sonra salih əməl. Və bu da onu bildirir ki, iman gətirdikdən sonra salih əməl işləyən insan hər bir anında xoş həyat içərisindədir. Müsibət anında, kasıblıq anında və xəstələndiyi zaman hər bir anında xoşgüzaran içərisindədir. Çünki o insanda üzərinə, ona üz verən hər bir şeyi qarşılamaq üçün əsasları var. Həqiqi imanı var, iman sayəsində neməti düzgün qarşılayır şükürlə və həmçinin müsibəti düzgün qarşılayır səbr etməklə, etiraz etməməklə. Allahın bölgüsünə, təqdirinə təslim olmaqla. Allahın bölgüsünə təslim olmaqla. Çünki üzərimizə hər bir an qulluq düşür. Hər bir an, əgər biz Allahın qulu olduğumuzu deyiriksə, işlərimiz yaxşı gətirəndə Allaha qulluq edir, namaz qılır, ibadət edir. Əgər çətinə düşəndə Allahın əmrlərini tərk ediriksə, o insan qul sayıla bilməz. Həqiqi qul sayıla bilməz. Yəni, qul, həqiqi qul o kimsədir ki, hər bir anda Allaha qulluq edər. Müsibət anında da. Çünki müsibət Allah Teala tərəfindən gəlibsə,
Allah Teala öz bəndəsinə qarşı çox rəhimlidir. Ananın evladına olan mərhəmətindən Allah Teala'nın bəndəsinə olan mərhəməti daha böyükdür. Və onda insan bilməsin ki, Allah Teala müsibəti onu məhv eləmək üçün göndərir. Yəni, bəli, ola bilər bəzi insanlarda müəyyən zənnlər yaransın ki, Allah Teala müsibəti filan kəsi məhv eləmək üçün, həlak etmək üçün göndərir. Allah Teala müsibəti insan bilməlidir ki, xüsusən də müsəlman bilməlidir ki, Allah Teala müsibəti qulunu məhv eləmək üçün göndərmir. Qulun qulluğunu ortaya çıxartmaq üçün göndərir və qulunu təmizləmək üçün göndərir. Çünki müsibətlər gəlməsə, insana elə bir xəstəliklər, fironluq, təkəbbürlük, özündən razılıq, sərtlik, bu kimi xəstəliklər üzü verə bilər. Lakin Allah Teala o müsibət sayəsində insanı o xəstəliklərdən təmizləyərək dünyada ən uca mərtəbəyə qaldırır və həmçinin də onu ahirətin ən böyük mükafatlarına hazırlayır. Dünyada ən böyük dərəcə, dünyada ən böyük mərtəbə nədir? İnsanın Allaha qul olması. İnsan Allaha qul olmadan heç vaxt hörmətli ola bilməz. Heç vaxt ucala bilməz. Çünki insanı hörmətləndirən Allah Teala'dır. Və Allah Teala da Allaha olan qulluğa görə hörmətləndirir. Və insanın əsl nəcabətinə görə yox, insanın vəzifəsinə görə yox, mal dövlətinə görə yox, insanı yalnız qulluğuna görə. Əgər fikir verin, insanın hörmətlənməsi vəzifəyə görə olsaydı, vəzifəyə hamı çatmır. Müəyyən insanlara vəzifə olur. Və yaxud da mal dövlətə görə olsaydı, hamısı varlı ola bilməz. Amma görün, Allah Teala'nın rəhmətindəndir ki, o hörməti qazanmaq üçün olan amil hamıya verilib, əgər insan əməl eləyərsə. Yəni, hamı üçün verilən bir şeydir. Və bəzi insanlarda elə bir zən yaranıb ki, Allah Teala bir kimsəni zəngin edibsə, Allah Teala onu sevir, ona görə ona mal dövlət verib. Və kimisə kasıblaşdırıb və yaxud da onun ruzisini daraldıbsa, Allah Teala onu xoşlamır, ona görə onu kasıblaşdırıb. Allah Teala bu zənni Quranda aradan qaldırır. Və buyurur ki, فَأَمَّ الْإِنسَانُ اِذَا مَبْتَلَاهُ رَبُّهُ فَأَكْرَمَ وَنَعَّمَهُ فَيَقُولُ رَبِّي أَكْرَمًا. Nə vaxt ki, Allah Teala öz qulunu, öz bəndəsini imtihana çəkmək üçün ona nimət verər, onu ruziləndirər və o insan deyər ki, Rəbbim mənə ikram etdi. Yəni, mən bu nimətə layiq olduğum üçün Allah Teala bu milyonları var dövləti mənə verdi. وَأَمَّا اِذَا مَبْتَلَاهُ فَقَدَرَ عَلَيْهِ رِزْقَهُ فَيَقُولُ رَبِّي أَهَانًا. Nə vaxt ki, Allah Teala yenə bu qulunu imtihana çəkmək üçün onun ruzisini daraldar, onu kasıb edər və insan yenə deyər ki, Rəbbim məni alçatdı, Rəbbim məni alçatdı, yəni səbr etməz. Nimət veriləndə şükür eləməz, deyər ki, bu mən layiq olduğum üçün verilib və kasıb olanda da səbr eləmir. Allah Teala buyurur ki, kəllə, xeyr. Xeyr heç də belə deyildir. Yəni, mənim kiməsə mal dövlət verməyim ona olan sevgimi bildirmir. Ona olan razılığımı bildirmir. Və yaxud da mənim kiminsə ruzisini daraltmağım ona olan qəzəbimi bildirmir. Sadəcə bunların ikisi bir imtihandır. Bunların ikisi ilə mən qulumu imtihana çəkirəm. Həm mal dövlətlə və həmçində kasıblıqla. Mən kimi ucaldıramsa və kimi hörmətləndirirəmsə, yalnız mənə olan itaəti ilə, ibadəti ilə, qulluğu ilə hörmətləndirirəm. Və mən kimi alçaldıramsa, yalnız məndən üz döndərməsinə görə, mənə asiliyinə görə, günahlarına görə alçaldıram. Yəni, ona görə tərəzi insan düzgün baxmalıdır. İnsanın ucalma tərəzisi deməli vəzifə deyil, mal dövlət deyil. Və
və yaxud da kiminsə nəslindən seyid və yaxud da əfəndi nəslindən olması deyil. İnsanın Rəbbinə olan ibadəti, yəni onun Rəbbinin əmirlərini yerinə yetirib onun qadağasından çəkinməsidir. Və insan yenə sual verə bilər ki, bəs bəzi insanlar vardır ki, vəzifəli insanlar onlara hörmət olunur və halbuki onlar Allaha ibadət eləmirlər. O hörmət deyil. O nəyəsə görə, kimsə ona hörmət edirsə, nəyəsə görə hörmət edir, amma o insan, hörmət edən insanın qəlbində ona qarşı nifrət var, nifrətlə doldu qəlbi. O insan bilməlidir ki, Allahın gözündən düşən insan hamının gözündən düşür. Allahın gözündən düşən hamının gözündən düşür. Hər bir insan soruşulanda kimin qulusan, kimin qulusan deyildiyi zaman deyir ki, Allahın quluyam. Yaxşı, bəs onda hamı o qulluğun göstəricisi, hamı o qulluğun əlaməti, heç qul da ağasına asi olarmı? Heç qul ağasına asi olarmı? Qul olduğumuzu deyirik, amma Allahın əmrini yerinə yetirmirik. Və Allahın qadağalarından çəkinmirik. Və onunla görüşəcək günümüzü unutmuşuq. Və belə olduğu halda insan necə səadət əldə edə bilər? Necə xoşgüzaran içərisində ola bilər? Hamı istəyir, kimliyindən asılı olmayaraq soruşsan, deyir ki, xoşbəxt olmaq istəyirəm. İstəyirsən, yol budur. Yol bir dənədir, başqa yol yoxdur. Başqa yol yoxdur. Çünki bizi yaradan Allah Teala isə, o bilir bizim xeyrimiz haradır. Və ona görə əmirlər buyurub. Allah Teala'ya ehtiyac yoxdur. Kimisə namaz qılmasına. O namazdır, ibadət, hamısı insanın özü üçündür. Və həmçinin nədən çəkindiribsə, və orada zərər olduğuna görə Allah Teala çəkindirib. Və həmçinin fikirləşməliyik ki, Allah Teala bizi yoxdan var edib. Yoxdan, yəni vaxt var idi, 20, 30, 40, 50 il əvvəl sənin adında bir kimsə yox idi. Yəni Allah Teala bizə varlıq nemətini verib. Yəni bu həyatı hiss etmə, duyma nemətini verib. Əgər Allah Teala istəsəksən, heç bu həyatı da hiss etməzdin, bu həyatı da duymazdın. Nə qədər nemətlər, amma bu nemətlərə qarşı biz nə edirik? Allah Teala'nın verdiyi hər bir neməti asiliklə qarşılayırıq. Allah Teala mal verir və görürsən onu faizə yönəldirik. Və yaxud da başqa nemətlər, kimisə vəzifə verir, o vəzifəsindən sui-istifadə edərək möminlərə qarşı çıxır və yaxud da Allahın dininə qarşı çıxır. İnsandır, nə vaxt ayılacaq? İnsan nə vaxt ayılacaq? Həqiqətən, insanlar da yuxudadır, öləndə ayılacaqlar. Və ona görə öləndə ayılmaq artıq gecdir. İnsan indidən ayılmalı, indidən peşman olmalı və indidən peşmançılıq barmaqlarını çeynəməlidir ki, çünki bugünkü peşmançılığın faydası var. Amma sabahki peşmançılığın faydası yoxdur. Çünki Allah Teala buyurur, يَوْمَ يَتَدَكَّرُ الْإِنْسَانِ O gün insan xatırlayacaq. وَاَنَّا لَهُ الذِّكْرَ Və o gün xatırlamağın nə faydası vardır? يَقُولُ يَا لَيْتَنِي قَدَّمْتُ لِحَيَاتِ Və deyəcəkdir ki, kəş ki mən həyatım üçün əməl edəydim. Kəş ki mən həyatım üçün əməl edəydim. Həyatım üçün əməl edəydim. Yəni, sözə diqqət yetirin, həyatım üçün. Halbuki dünya həyatdır. İnsan o vaxtı dünyanı həyat adlandırmayacaq. Çünki dünya həqiqətdə bir həyat deyildir. Dünya həqiqətdə bir həyat deyil. Çünki dünya bir göz qırpımında qurtarır. Bir anda keçir. Hətta Allah Teala Quranda buyurur ki, Kəm ləbistum fil ardi ədədəsinin siz yer üzərində nə qədər qaldınız? Qalu ləbithnə yəvmən əvbəada yəvm deyəcəklər, bir gün və yaxud da günün bir hissəsini. Yəni, gör nə qədər sürətlə keçir. Həqiqi həyat, yəni əbədi həyatdır. Elə bil ki, bu dünya bizim üçün bir tarladır. Necə ki, deyilmişdir, bu dünya bir tarladır, insan bu tarlada əkməlidir ki, o gün biçsin. Və insanların biçdiyi gün dünyada əkmədiyinə görə peşman olmasın. Və ağıllı insan da, necə ki, Peyğəmbər s.ə.v. buyurur, Əl-keyyisü məndənə nəfsə, ağıllı insan nəfsini hesaba çəkən,
Və amilə limə bədəl məvt, ölümdən sonraki həyat üçün əməl edən insandır. Vəl acizu mən ətbə nəfsəhu həvə və təmənnə aləllahi l-əməni. Və aciz insan o insandır ki, nəfsi istəyinə uyar, nəfsi nə istəyir, onu yerinə yetirər, bütün şəhvətlərinə dalar, sonra arzular içərisində olar. Yəni, Allah kərimdir, Allah bağışlayandır. O yalan ki, ümidlə günahlardan əl çəkməz, tövbə etməz. Çünki günahlar mövzusunda insanlar müxtəlifdir. Elə insan vardır ki, günah edir, heç günahını özündən görmür. Və deyir ki, bu qədərdir də, qədərdir. Allaha mənsub edir. Özünün etdiyi günahı Allaha mənsub edir. Elə bil ki, bu insan iblisə oxşamışdır, şeytana. Necə ki, Allah Teala buyurur, فَبِمَا أَغْوَيْتَنِ لَأُغْوِيَنَّ لَهُمْ Yəni, iblis, Allah Teala deyir ki, sən məni azdırdığına görə, mən yer üzərində olanları onlara bəziyəcəyəm, gözəlləşdirəcəyəm. Onların hamısını azdıracağım. Yəni, özünün etdiyi günahı Allaha mənsub edir. Və həmçinin müşriklər də, Allah Teala buyurur ki, وَقَالَ الْمُشْرِقُ وَلَوْ شَاءَ اللّٰهُ مَا اَشْرَقْنَ وَلَا آبَاؤُنَا Onlar dedilər ki, əgər Allah Teala istəsəydi, nə biz, nə də atalarımız Allaha şərik qoşardı. Yəni, özlərin şərik qoşmasını Allaha mənsub edənlər. Və ona görə də o insan ki, günah etdiyi zaman günahı özündən görmür, Allaha mənsub edir, o insan iblisə oxşamışdır. Amma o insan ki, günahı özündən görür və tövbə edir, o atası Adəm Peyğəmbərə oxşamışdır. Çünki Adəm Peyğəmbər günah edən kimi və dərhal dedi ki, Rabbəna zaləmnə ənfusənə və illəm təğfirlənə və tərhəmnə lənəkunənə minəl xasirin. Ey Rəbbimiz! Yəni, biz özümüzə zülm edənlərdən olur. Əgər bizi bağışlamasan, bizə rəhm etməsən, biz ziyana uğrayanlardan olarıq. Və ona görə Allah Teala onu bağışladı. Amma iblis isə günahı Allaha mənsub edərək və öz günahında israr etdi, ona görə lənətləndi. Və həmçinin insanlardan illər vardır, günah etdiyi zaman günahı özündən görür. Yəni, günahı özünün işlədiyini hesab edir, lakin tövbə eləmir. Tövbə etmir, niyə? Yalançı ümidinə görə və yaxud da Allahın rəhmətindən məyus olduğuna görə, ümidsiz olduğuna görə. Yəni, o yalançı ümiddə olur ki, insan əməl etmədən Allahın rəhmətinə bel bağlaması və yaxud da günah edir, tövbə etmədən bağışlanmağını umması. Bu yalançı ümiddir, insana faydası yoxdur onun. Yəni, elə bir ümid arzu sayılır. Arzu sayılır və elə bil ki, alimlər də buyurur ki, elə bir ümid, elə bil ki, evlənmədən uşaq gözləyən insanın məsəlinə bənzəyir. Evlənmədən uşaq gözləyir. Və həmçində insan əməl etmədən, tövbə etmədən savab və yaxud da əməlin tövbəsinin qabul olunmasını umursa, o insanın məsəlini belədir. Sözsüz ki, Allah Teala rəhimlidir, bağışlayandır. Amma onunla yanaşı Allahın əzabı da böyükdür. Və üçüncü sinif insanlar da vardır ki, günah edir və günah etdiyi zaman günahını özündən görür və tövbəsini də edir. Elə bil ki, bu sinif üzərinə düşən vacibi yerinə yetirmiş sayılır. Dördüncü sinif vardır ki, bundan da üstün olan, günah etdiyi zaman günahı özündən görür. Və... Deməli, dördüncü qisim. Deməli, dördüncü qisim insanlar da deməli, günahı özündən görür. Sonra tövbə edir. Tövbə də edir. Üçüncü qismə əlavə olaraq günahın təqdir olunmasında olan hikməti axtarır. Yəni, mənim hansı günahıma görəsən bu günah təqdir oldu. Mənim hansı günahıma görə? Yəni, bu ən üstünü bu dördüncü sinif insanlardır.
Və ona görə sələflərdən biri deyir ki, borcla yüklənir. Borcla yüklənir. Və deyir ki, mən bilirəm, hansı günahıma görə mən borcla yüklənmişəm. Deyir ki, mən 40 il əvvəl bir insana demişdim ki, ey müflis, ey müflis demişdim, 40 il əvvəl. Süfyan Səvv Rəhimullah deyir ki, insan etdiyi günahına görə, hətta özündən danışır, etdiyim günahıma və yaxud işlədiyim günaha görə 5 ay gecə namazından məhrum oldum. 5 ay gecə namazından məhrum olur. İndi baxın, gör nə qədər fərq var insanlar arasında. O birinci siniflə hansı ki, günah etdiyi zaman günahı Allaha mənsub edənlə dördüncü sinif. Günahı özündən görür. Günahı özündən görür, tövbə edir və hətta günahın təqdir olunmasında olan hikməti axtarır. Onlar arasında göylə yer qədər fərq vardır. Və ona görə də o insanlar yaxşı işləri Allaha mənsub edir, günahları özlərindən görürlər. Amma səfihlər isə yaxşı iş görəndə deyir ki, mən bunu mən elədim. Bunu mən öz bacarığıma, öz təcrübəmə, öz ağlıma görə mən bunları etdim. Amma günaha düşəndə deyir ki, burada mənlikdə var ki. Günaha düşdüyü zaman deyir ki, yəni burada mənlik bir şey yoxdur. Bu qədər idi, Allaha mənsub edir. Amma mümin insan isə günaha düşdüyü zaman günahını özündən görür. Etdiyi yaxşı əməlləri, qıldığı namazını, tutduğu orucunu və yaxud da nə qədər xeyirxah işləri varsa hamısını Allaha mənsub edir. Hamısını Allaha mənsub edir. Və deyir ki, məni müvəffəq edən məni Rəbbimdir. Məni müvəffəq edən Allah Taalədir. Yəni özündən görmür. Və buna görə insan ucalır. Və bu kimi mənalara görə insanın əməlinin qəbul olunmasına səbəb olur. Və ona görə insan hər hansı bir ibadət etdiyi zaman, əməl etdiyi zaman desə ki, ey Rəbbim, sən məni nəyə müvəffəq etmisənsə, sən məni nəyə müvəffəq etmisənsə, hamısı səndəndir, sənin tərəfindəndir. Və indi də onları məndən qəbul et. Deyərək insan dua edərsə, bu duanın qəbul olması üçün ən böyük amillərdən sayılır. Ey Rəbbim, sən məni nəyə müvəffəq etmisənsə, bunların hamısı səndəndir. Məni namaz qılmağım da, oruç tutmağım da və yaxud da başqa nə etmişəmsə, hamısı sənin müvəffəqiyyətindədir. Və buna görə onları, indi isə onları məndən qəbul et deyərsə, Allah Teala onun əməlini qəbul edər. Və ola bilər insan dağ qədər əməllər etsin və etdiyi əməlləri özünə mənsub edərsə, bunu mən etmişəm, özündən razı olarsa, artıq o qədər əməllərinin batil olmasına gətirib çıxara bilər. Və ona görə biz bilməliyik ki, bizim etdiyimiz hər hansı bir əməl Allahın müvəffəqiyyəti yardımı ilədir. Hətta əzan verilən zaman Peyğəmbər s.ə.v. buyurur ki, siz müəzzinin dediklərini təkrarlayın. Müəzzin nə deyirsə təkrarlayın. Hayyə aləssalə, hayyə aləlfələh sözlərinə çatdığı zaman nə deyirik? La həvvlə və la quvvətə illə billəh. Güc və qüvvət yalnız Allahdandır. Güc və qüvvət yalnız Allahdan. Nə deməkdir? Yəni namaza çağırır. Namaza gəlin, xoşbəxtliyə gəlin. Və sən də deyirsən, güc və qüvvət yalnız Allahdandır. Yəni sən məsciddə oturmuşsan və oturduğun yerdən sənin namaza, o səhvə durmağın belə Allahın yardımı olmasa sən dura bilməzsən.
Və ona görə insan bu sözləri təkrarladığı zaman, dediyi zaman mənasını düşünərək deməlidir ki, ey Rəbbim, güc və qüvvət yalnız səndəndir. Sənin yardımın olmasa mən o namazı da qıla bilmərəm, səhvə də qalxa bilmərəm. Və buna görə, bu kimi mənalara görə insan ucalır. O qəlbindəki o ixlasına görə, tövhidinə görə və qəlbindəki xuşusuna görə insan Allah qatında ucalır. Və İbn-i Qayyim Rahimullah deyir ki, bir səhvdə iki nəfər durur, səhvdə yanaşır çiyin-çiyinə, topuq-topuğa. Amma onların etdiyi əməllər, rükü eyni, səcdə eyni, eyni hərəkətləri edirlər. Halbuki onların arasında göy ilə yer qədər fərq var. Birisi namazı qıldığı zaman namazdadır, namaz onun göz bəbəyi, sevincidir. Amma digəri üçün isə namaz onun sevinci deyil, elə bilir ki, namazda durduğu zaman bir közün üzərində durub, ağır şeydir və dərhal ondan qurtarmaq istəyir. Və həmçinin fikri də həşərxanda, mağazində, bazarda. Əlbəttə ki, baxmayaraq, zahiri əməllər eynidir və onlara qiymət verilən nədir? Onların qəlbində olan əməllərdir. Ümumiyyətlə demək istədim odur ki, kim xoşbəxtlik və saadət, xoşbəxtlik, hüzur, qəlb rahatçılıq istəyirsə, onun insanın Allaha olan qulluğundadır. Və qulluq deyildiyi zaman nəzərdə tutulan nədir? İnsan etdiyi əməlləri, etdiyi davranışını şəriətin tələb etdiyi şəkildə yerinə yetirmək. Şəriətin tələb etdiyi şəkildə yerinə yetirmək. Yəni, öz fəhminə görə, öz ağlının diktə etdiyi şəkildə, nəfsini istədiyi şəkildə yox, necə etməlidir? Şəriət. İndi baxmalıyım, bir əməli biz əgər şəriətin tələb etdiyi şəkildə ediriksə, o ibadət, itaət və Allaha qulluq sayılır. Və Allaha olan qulluğumuzu doğrultmuş sayılır. Yox, əgər mən məsələyə yanaşdığım zaman deyirəm ki, ma elə gəlir ki, bu belə olsa daha yaxşı olar. Əgər məsələyə ma elə gəlir ki, nə yanaşırıqsa, deməli, orada insan Allaha yox, kimə qulluq edir? Nəfsinə qulluq edir. Və bura bütün məsələlər daxildir. Ailə məsələlərlə tutmuş, insanın yoldaşı ilə davranışı, atası ilə, anası ilə, qardaşı, uşaqları, möminlər, qeyriləri. Yəni, bunlarla insan davrandığı zaman necə davranmalıdır? Elə nəfsin necə tələb edir, ağlı necə diktə edir? Bəzi insanlar deyir ki, yaxşı, mən nə problem var, mən müsəlmanam, özümə görə bir kişiyəm, namazım yerində. Na yaxşı, namaz götürək ki, sənin bir sutqa ərzində yarım saat namaza keçdi. Əgər 24-23 saatini əgər sən məsələlərdən davrandığın zaman nəfsin tələb etdiyi şəkildə davranırsansa, deməli, sən Allaha yox, nəfsinə ibadət etmiş, nəfsinə qulluq etmiş sayılırsan. Hətta ailə məsələsində, yəni insanlar müxtəlif şəkildə davranır. Yəni, birisi deyir ki, arvadı sındırmaq lazımdır. Arvadı sındırmaq. Yəni, arvad nədir, başını qaldırdı nədir? Arvad başını, ya sual versən, sən bunu haradan deyirsən? Deyir ki, biz bunu belə görmüşük, kişilik bunu belə tələb edir. Sual verir, yəni, ibadət nə vaxt olur? Sən arvadından kişiliyin tələb etdiyi şəkildə davrandığın zaman, yoxsa şəriətin qeyrəti, yəni bizim qeyrətimizdən də böyükdür, üstündür. Deməli, tərəzi şəriətdir. Deməli, şəriətin tələb etdiyi şəkildə sən arvadınla, uşağınla, ana atayla davranmırsansa, deməli, onda insan gör nə qədər gündə olan vaxtını, saatlarını Allaha yox, nəfsinə qulluqda keçirir. Yəni, görür, bu incə məsələlər çoxdur. Hətta İbn-i Qayyim Rahimullah deyir ki, hər bir an, hər bir saniyə insanın üzərinə qulluq düşür. Yəni, hər bir anda insan nəfsini Allaha qulluq elətdirməlidir. Yəni, burada müəyyən anlar var, yəni mənzillər, etaplar var. Yəni, bu insanın ahirət yolunda, ahirətə aparan yolunda etaplar var, yəni gündəlik. İnsanın qəzəblənməsi var, kədərlənməsi və yaxud da sevinməsi, insanın yatması, oyanması. Yəni, insan bunları necə keçirməlidir? Əgər insan qəzəbləndiyi zaman vurub, yıxıb, dağıdırsa, deməli, nəfsinə qulluq eləyir.
Deməli, qəzəbləndiyin zaman sən nəfsini Allaha ibadət etdirməlisən. Elətdirmədin, deməli, nə Allaha yox, nəfsinə qulluq edənlərdənsən. Və həmçinin yatdığın zaman, oyandığın zaman bütün bunların hamısı insan öyrənməlidir, şəriət necə tələb edir. Və bununla artıq insan bütün həyatını belə savaba, itaətə, ibadətə çevirə bilər. Və həmçinin bununla yanaş bilməliyik ki, bu həyatda bizim yeməyimiz, içməyimiz, yatmağımız, gəzmək, bunlar vasitədir. Həyatda qayə, hədəf nədir? Bizim dünyaya gəlməyimizdən əsas məqsəd nədir? Allaha qulluq. Yəni, Allah təala əmrlərini yerinə yetirib, onun qadağalarından çəkinmək. Allahın əmrini yerinə yetirib, qadağalarından çəkinmək. O ki, qaldı mən yeməyim, içməyim, yatmağım, bunlar vasitədir. Yəni, ön planda olan qulluqdur, ikinci planda olan o vasitədir. Və buna görə bunların yerini dəyişməməliyik. Nə vaxt insan bunların yerini dəyişərsə, insanda bir növ heyvaniləşmə gedir. Heyvana oxşamış olur. Yəni, insan əsas məqsədi yesin. Məqsədi elə yesin, içsin, yatsın, işləsin. Bu, heyvanda məqsəddir. Heyvandan çox yiyən yoxdur. Heyvandan çox işləyən, heyvandan çox yatan, heyvandan çox əylənən. Amma bizi fərqləndirən nədir? Yəni, biz bunu məqsəd eləməməliyik. Məqsəd Allaha qulluq, onun əmrini yerinə yetirmək və bunlar da o qulluğu həyata keçirmək üçün vasitə. Yəni, mən yeyirəm ki, Allaha yaxşı ibadət edirəm, yaxşı ona əmrini yerinə yetirəm, yatıram həmçinin ona görə, yuxusuz qalanda yaxşı elmi öyrənə bilmirəm, yuxusuz olanda həmçinin yaxşı ibadət, yəni yatıram ondan ötürü, ibadətə taqətim, gücüm artsın deyə. O ki, qaldı insan vasitələri hədəfə çevirərsə, artıq o insan çevrilərək onun quluna çevrilir. Onun quluna çevrilir. Kimisi olur malın qulu, kimisi arvadın qulu, kimisi nə bilim maşının qulu olur. Yəni, müxtəlif qulluqlar var. Əgər bir insan qəlbən Allahdan qeyrisinə bağlanırsa, olur başqasının qulu. Allahdan qeyrisinə bağlanırsa, başqasının qulu olur. Yəni, sadəcə misal olaraq, maşın nədir? Maşın nəqliyyat vasitəsidir. Yəni, nəqliyyat, nəql ərəbdində daşımaq demək. Yəni, bizi buradan başqa yerə aparan bir vasitədir. Amma o insan ki, səhər axşam maşını yuyur, demək, o insan maşının quludur. Əslində, maşın ona xidmət, xidmət etmək üçün verilən bir şeydir. Amma insan olub özünə xidmət üçün verilən şeyin xidmətçisi. Səhər axşam onu yuyur. Yəni, fikir ver, insan qayəni, hədəfi bilməyəndə nə günə düşür? Maşının qulu olur. Eləsi var, malın qulu olur. Ona bağlandığına görə gecəsi, gündüzü qazanmaq istəyir. İnsanlar var, misal olaraq milyonlar var. 20 milyon pulu var. Bu hələ qazanmaq istəyir. Yəni, bunların işinə də ibarətdir sadəcə olaraq. Elə bil ki, bunların bankda şotu var 20 milyon. Sadəcə o şotdakı, hesabdakı rəqəmi dəyişməkdən ibarətdir. Yəni, bunların işinə də ibarətdir. Onun yediyini sən də yeyirsən. Amma onun işi sadəcə rəqəmin dəyişilməsindən ibarətdir. 20 milyon oldu 20 milyon 100. 20 milyon 200. Sonra... Nə fikir verin, ona görə ağıllı insan, vallahi bu din neyməti, hidayət neyməti dünyada ən uca neymətdir. Buna bərabər başqa bir neymət ola bilməz. Ona görə bunu bildikdən sonra bundan azı dişlərimizdə möhkəm yapışmalıyıq ki, bu neymət aradan qalxmasa. Əgər yapışmasa, Allah Teala şükür olunmayan neymət aradan qaldır. Allah Teala xalqımızı hidayət etsin. Allah Teala hər birimizi haqqa haqq olaraq göstərsin, haqqa müvəffəq etsin. Batili batil olaraq göstərsin və batildən çəkindirsin və həmçinin Allah Teala istəyirəm ki, Allah Teala qardaşımızı aləmsizlə birgə həm dünyada, həmçinin axirət səadətinə qovuşdursun. Çox sağ olun. Salamun aleykum. İxlasla.com saytı tərəfindən təqdim olundu.